ana, dərdin nədir? Bir qadın qısılıb gümüş hasara cəftədən tutub ağlayır. Elə ağlayır ki, elə bil göz yaşları qaynar qurğuşun damcılarıdır. Qəlbinə yağır. Qadın yana-yana ağlayır. Elə ağlayır ki, elə bil qəlbinin tellərini dəmir dişli darağla darıyır ağır-ağır. Qadın ağlayır. Ərəb dili bilsəydim soruşardım ana, dərdin nədir? Niyə ağlayırsan belə yana-yana? Hansı yaradı səni göyüm-göyüm göynədir? Bir düşün ana. 14 yüzyıl boyu bura dəxil düşənlər tapmış olsaydı dərdinin çarəsini, diləyini almış olsaydı, hamısını ağa burdan gülər üzlə, doğrulmuş muradla yola salmış olsaydı, dünyada kim qalardı gözü yaşlı, ürəyi dağlı? Kim gələrdi bəs indi bura illəri aşa-aşa, yolları yora-yora? Mən sənin inamına gülmürəm, yox. Mən sənin imanına gülmürəm, yox. Mən səni qınamıram. Ancaq bu hikməti qanamıram. Niyə sən diri canlı önlərə qurban verirsən? Bircə düşün. O gümüş hasara sürtülüb ərdiycə döşün, ümidlərin də əriyir axı. Xəstəsən həkimə get, bekarsan iş axtar. Nə görmüsən bu ağlamaqda, iş tapa bilmirsən, səbəbini düşün. Nə üçün, niyə? Nə qədər dözəcəksən Allahdan bildiyin möhnətli günlərə, ömür dediyin bu dünya cəhənnəminə, həyat dediyin bu işgəncəyə. Burada arzular çürünsündən, göz yaşı sulağından doymuşdu torpaq. Gözlərini qaldır yerdən bir göyə bax. Göydə günəş var ana. Gecələr bəzir aləmi, qızılı ay, gümüşü ulduzlar. Dünyada yaşıl yarpaqlı ağac, sərin, durusu var. Dünyada insan həvəsi, könül arzusu var. Yalvarmaq üçün yox, yaratmaq üçün doğulub insanlar. Qopar ana, əllərini o gümüş cəftədən qopar. Dərdini, ümidini insanlara söylə, insanlara apar. Ölülər yox, dirilər sənin əsir-əsir, qövr eləyən dərdinə çarə tapar. Qopar ana, əllərini o gümüş cəftədən qopar. O əllər azad olsa, hər dərdə çarə tapar. Rəsul Rza. Sağ olun, təşəkkürlər. Hər bir insanın həyatının, belə deyək də, elə varaqları var ki, bəzən istəyir ona toxunsun, bəzən istəmir toxunsun. Amma nə yaxşı da ki, o hisslər, o duyğuları bizə bəxş edən, o, necə deyərlər, ilahi bir qüvvə var və sağ olun, sizlər varsınız ki, bizim həyat o qədər çətindir ki, amma yenə də yaxşı ki, bu həyatın içində biraz saflıq var, təmizlik var, gözəllik var. Ana da ki, elə bir böyük bir varlıq fikirdə. Ağlamağı istəmirəm mənələndə. Məni ən sevdiyin halımla xatırla. Uzaq bir yerə getdiyimi düşün. Hələ yaşadığıma inan. Bir qədər unudular bütün üzüntülər. Hər gələn günü yeni ümidlə gözləməli. Hər gələn gün yeni arzularla gəlir. Gecə yağan yağmurla yatarsan, sabah görərsən otağın günəşdir. Hər gələn gəmi, hər gələn qatar yeni insanlarla gəlir. Sən əsmərdin, gözəlim. Bu səfər bir sarışını sevərsən. Məhəbbət yaşayanlar üçün. Allah sizə həmişə məhəbbət eləsin. Sağ olun.